Ukrayna Prezidenti Vladimir Zelenski Xarkov vilayətinə səfər edib və hərbiçilərin ön cəbhədəki mövqelərinə baş çəkib. Bu barədə Prezidentin ofisi məlumat verib. Səfər zamanı Zelenski döyüş zonasında operativ vəziyyətlə tanış olub, hərbiçilərlə görüşüb, onlara dövlət mükafatları təqdim edib. В таком стані 24 будинки, всього багатоповерхівок по місту Харкова 2100. Я б насправді виглядав у нас. Hər birinizə xidmətə görə təşəkkür edirəm. Siz bizə görə, dövlətimizə görə həyatınızla risk edirsiniz. Ukraynanın müstəqilliyinin müdafiəsinə qalxdığınıza görə hər birinizə minnətdaram deyə Zelenski hərbiçilərə bildirib. Ukrayna prezidenti həmçinin dağıdılmış infrastruktura nəzər salıb və bildirib ki, müharibə regiondan 2000-dən artıq evi dağıtsa da hər şey yenidən qurulacaq. Xarkovda və şərin ayaq bastığı hər yeri bərpa edəcəyik, tikəcəyik, həyat verəcəyik, Zelenski belə qeyd edib. Şans, nove obliçe budu mat oz təki rayon. Pətənə Безпосередньо біля будівлі, ось тут знаходилося. Ще одна ось там була. Ось та, відповідно будівля теж був в СНР. І за цією ці, там оторону. Так, так, так. Ну і за відповідно там попередніми даними. Через місяць після.